Salam, hər vaxtınız xeyir olsun hörmətli izləyicilərim. Bu videoda çəvrə və dairə mövzusuna aid olan 3-cü hissənin izahını verəcəm. Başlıq belədir: Çevrədə mütənasib parçalar, toxunan və kəsənin xassələri. Baxaq 1-ci testin izahına. Dir ki, çevrənin AB və CD vətərləri K nöqtəsində kəsişir. Aha. AK üçtükən yaxınlaşdıraq üzərinə qeyd edək. Baxın, AK üçdür. Aha, bura yazdım 3 deyir ki, KB 4-dür. Burada yazdıq 4. CK e, 6-dır. Eee, bizdən CD-ni istəyir. Baxın, CD-ni ümumilikdə tapmaq üçün mən bu KD-ni də bilməliyəm. Əvvəlcə KD-ni tapıram. Olur belə. 3 vurulsun 4 bərabərdir 6 vurulsun x. E, Burdan x-i tapırıq əvvəlcə. 3 dəfə 4 12 edir. 12-ni 6-ya böləndə bizə verir 2. E, x 2-dir. CD-nin içində də həm 6 var, yəni CK var və KD var. Yəni 6-nın 2 var. Bu da toplanır bizə nə verir? 8. Doğru cavab D bəndə olur. 2-ci sual bunun eynisidir. Mən baxıram 3 nömrəli testin izahına, deyir ki, AB və CD vətərləri M nöqtəsində kəsişir. Aha. CM-i tapın. <coughs> nə edirik? AM-i veribdi 9, MB-ni verib 2, MD 6-dır. CM-də x ilə işarə edirəm və yazıram 6 * x = 2 * 9. Burdan da x-i tapanda 9 dəfə 2, 18-i bölürəm 6-ya. Bu da mənə verir 3, düzgündür bəndi. Baxın 4-cü testdə bundandı. Baxıram 5 nömrəli testin izahına. Yazılıb ki, çevrənin radiusu r = 6. Buraya yazdıq 6 çevrəyə toxunan BA 8-dir. Bunu da yazdım 8. və bilirsiniz ki, radius toxunma nöqtəsində toxunana perpendikulyar olur həmişə. Yəni burdakı bucaq B 90 dərəcədir. Yəni onda bu üçbucaq necə üçbucaqdır? Düzbucaqlı üçbucaqdır. Bizdən AK məsafəsini istəyir. Düzbucaqlı üçbucaqda Pifaqor teoreminə əsasən OA məsafəsini tapırıq. OA məsafəsi kök altında 6-nın kvadratı + 8-in kvadratı şəklində hesablanır. Bu da elədir 36 + 64, yəni 100. 100-dən də kök nə çıxır? 10 çıxır. Ümumilikdə OA 10-dur. Amma bizdən AK-nı istəyir. Mən AK-ya bir x deyirəm. OK-nı OK da radiusa görə bilərəm ki 6-dır. 6 ilə x-in cəmini mən 10 tapmışam Pifaqorla. Burdan x-i tapanda mənə nə verir? 4. Doğru cavabım E bəndidir. 6-cı sual bunun eynisidir baxıram 7 <laughs> nömrəli testin izahına. Deyir ki, MK = 6 sm. üstünə qeyd eləyək. MP 9-dur. M-dən P-yə ümummilikdə 9-dur. Bizdən MN-ni istəyir. Burada yazıram x. Toxunan və kəsənin xassəsi. Toxunanın kvadratı bərabərdir para vurulsun bütün. Yəni baxın, hərflərlə göstərmək istəyirsiniz. MK-nın kvadratı bərabərdir M-nin üstün vurulsun MP. MK 6-dır. 6-nın kvadratı eləyir 36. 36 bərabərdir x vuraq, yəni para vurulsun bütün, yəni 9. Burdan x-i tapanda 36-nı böləcəm 9-a. O da mənə verər 4. Doğru cavab olur E bəndi. 8 eynisidir. 9-da sadəcə olaraq <laughs> bir dənə baxım. üstündən keçməyək. O mərkəzi çevrənin radiusu 3 santimetrdir. Radius 3-dür. Baxın bunlara 3 yazdım. MB 2MA-dır. MB 2MA-dır. <laughs> Aha. E, MA-ya 1x deyirəm. MB də onda 2 dənə MA-sı olacaq 2x. Baxın, burdan bura obşu 2x-dir. E, onda bu nöqtəyə bir dənə N nöqtəsi deyək. Bu MN-i nəyə bərabər olur? 2x - 6 olar mı? Bunu da belə işarə elədik. Burda yazıram MN nədir? 2x - 6-dır bizdən MO-nu istəyir. <laughs> MO-nu tapmaq üçün bu x-ı tapmalıyam. Ona nə edirəm? Yenə də toxunan kəsənin xassəsini tətbiq edirəm. X-ın kvadratı, yəni MA-nın kvadratı, istərsə bura yazım, MA-nın kvadratı bərabər M-in vurulsun MB. MA x-dir. Yazıram x-ın kvadratı bərabər MN, yəni 2x - 6 vurulsun hamsa bütöv, yəni 2x. Vurub açsam mən nə verər? 2x 2x-ə vuranda 4x2 - çıxılsın 2 dəfə 6, 12x bərabərdir x2-la. Hamsını atıram bir tərəfə olur 3x2 - 12x = 0. Hər tərəfi 3-ə böləndə x2 - 4x = 0 olur sıfıra. Burdan da x-i ortaq çıxardanda x * (x - 4) = 0 olur. Həsis sıfırsa vuruqların hərəsi ayrı-ayrılıqda sıfıra çevrilir. X - 4 sıfıra çevirsəm x də bərabər olur 4-ə. Gördüyünüz kimi MA məsafəsi x ola bilməz. Bu kənar kökdür. Bunu götürmürsüz. E, Nəyə götürürük 4-ü. X 4-dür. İndi MO-nu tapmaq üçün M-dən O-ya qədər məsafəni 2x - 6-nın <coughs> üstünə bu 3-ü gəlməliyəm də radiusu. 2x - 6 neçə eləyir? Yəni MN neçə eləyir, gətirib burda yerinə qoysam, 2 dəfə 4, 8 - 6, bu bizə verirmi? 2. Baxın, deməli bu MN-ni, bu 2x-6-nı mən neçə tapdım? 2 tapdım. M-dən O-ya qədər məsafəni istəyir. 3-nə 2-nin cəmi neçə verər? 5. Doğru cavab E bəndidir. <laughs> mhm. Sonra <gülüyor> baxaq 10 nömrəli testi izahla. Deyir ki, Çevrədə AB diametri <coughs> CDvətərinə perpendikulyardır. Aha. Sonra KB 4dir. Buraya yazıram 4. AK 8dir. Bu da o ümumi 8. Bizə CD-ni istəyir. Baxın, əgər ə, bu diameter vətərə perpendikulyardırsa, onu həmişə yarıya bölür. Bu bölündüy hissələrə xx yazıram. Və iki vətərin kəsişməsindən kəsişməsinə aid olan düsturu qeyd eləyirəm. x vur x bərabərdir 8 vur 4. x-in kvadratı 32dirsə, x də bərabər olur 32-ni 16 vuraq 2 kimi yazıram. x olur 4 kök 2. Amma bizdən c-d-ni istəyir. <coughs> C-d-nin içində neçədən x var? 2 dənə. 2 vur 4 kök 2 olur. Bunu da vuran da eləyir. Neçə? 8 kök 2. Doğru cavab e bəndidir. 11 sizindir, bundan eynidir. Baxıram 10 2 nömrəli testin izahına. Deyir şəkildə MA və MB çevrəyə toxunanlardır. Aha və bilirsiniz də eyni nöqtədən çəkilən toxunanlar. Bunlar bir-birinə bərabər olacaq. Sonra deyir ki, O çevrənin mərkəzidir. <coughs> AO 11-dir. Yəni radius 11-dir. MA ilə MB-nin cəmi 120-dir. MA ilə MB-nin Əlbəttə dedim MA ilə MB bir-birinə bərabərdir. Yəni hər ikisi x x idi də. Elə bir 2-dən x-in cəmi 120-dirsə, bu x-in biri 60 imiş deməli. Onda MA ilə MB-nin üstünə 60 60 yaza bilərəm. E, Sonra deyir MO parçasının uzunluğunu tap. Siz də bilirsiniz də radius toxunana perpendikulyar olur toxunma nöqtəsində. Onda Pifaqor teoreminə uyğun olaraq MO-nu tapa bilərsiz. Olacaqdı MO = kök altında 60-ın kvadratı + 11-in kvadratı. 60-ın kvadratı bilirsiniz ki 3600 eləyir, 11-in kvadratı 121 eləyir. Bunu toplayanda bizə 3721 verər. Bu da çox güman ki 61-in kvadratıdır. Burdan da kök nə çıxacaq? 61 doğru cavab olur C variantı. 13-cü sual bundan eynidir. Bunu isə saxlayıram. Baxıram 14 nömrəli testin izahına. Bunu da bir qədər yaxınlaşdırım. Deyir ki, mərkəzi 10 nöqtəsində olan çevrənin DC diametri 14-dür. Aha, diametr 14 isə onda bu radiuslar deməli 7-7-dir. Sonra deyir ki, A və AB toxunanları arasındakı BAC bucağı 60 dərəcədir. Baxın, burdakı bucağı 60 dərəcə veribdir. Bura 60dsa, bu BC qövsü 120-dir. Baxın. Bu qövs neçədir? 120-dir. Çünki iki toxunan arasındakı bucağın xassəsinə görə belə yaza bilərik. Bura 120-dir. Sonra mən bu B e, bizdən nə istəyir? BC-ni istəyir də. BC-ni istəyirsə mən bu D ilə bu B nöqtəsini birləşdirirəm. E, Burdakı CDB üç bucağı olur düzbucaqlı üçbucaq. Çünki diametrə söykənən bucaqdır B bucağı. Sonra D bucağı bu 120 dərəcəli qövsə söykənibdi də. Onda bu D bucağı həmin qövsin yarısı olur. Yəni 60 olur. E, bura 60dsa burada nə olur? O, 30. İndi fikir verin. Ə 90-ın qabağında 14 durursa, yəni cdir. 30-un qabağında nə duracaqdı? Həmin 14-ün yarısı, yəni 7 durur. 60-ın qabağında isə digər katetin, yəni bu 7-nin kökdə 3 misli olur 7 kökdə 3. Bizdən elə bc-ni istəyir də. Biz necə tapdıq? 7 kökdə 3. Doğru cavabımız b variantı oldu. Baxıram 15 nömrəli testin izahına. Qir A nöqtəsindən radiusu 4 sm olan çevrəyə B və C nöqtələrində toxunan 2 düz xətt çəkilmişdir. Gəlin bir dənə çevrə çəkək. Yaxşı çıxmadı. dairədir. Deyir ki, A nöqtəsindən radiusu 4 sm olan çevrəyə. Radiusumuz nəçədir? Burda qeyd edəyik. 4 sm. B və C nöqtələrində toxunan 2 dənə düz xətt çəkilibdi. Baxın, A nöqtəsini burada götürürəm. Burdan 2 dənə toxunan düz xətt çəkirəm. İkincinini yaxşı çəkmədim. Toxunmadı tam. Aha, belə. B C nöqtələrində toxunan. Bu da A nöqtəsidir. <laughs> Deyir ki, A nöqtəsindən çevrənin mərkəzinə qədər olan məsafə 5-dir. Baxın, A-dan mərkəzə qədər. Bu mərkəzə də bir O deyək. Bu 5-dir. Mən də bunları birləşdirim indidən. Baxın bu BO-nu birləşdirəm, bura da 90 yazıram. OC-ni birləşdirəm, bura da 90 yazıram. Bilirsiniz də e, e, toxunan toxunma nöqtəsinə rəciya perpendikulyardır, ona görə. Sonra A-dan O-ya qədər bu ümumi dedi 5dir. Bizdən ABC üçbucağının perimetrinə istəyir. Neynəyirəm? Radiusda 4 idi də, düzdürmü? Radius 4dür. Pifaqor teoreminə görə hipotenuz da 5dir. Onda digər katet nəçi olur? 3. Baxın, AB bərabərdir AC o da bərabər kök altına 5-in kvadratı - 4-ün kvadratı. Bu hissə verir 9, buradan da alınır 3. AB nisbətini tapdım 3. İndi mənə ABC üçbucağının perimetrinə istəyirsə, mən buranı birləşdirməliyəm. Baxın, qara ilə birləşdirdim. ABC-ni ümumiyyətlə qara rəhllən göstərim, burdan seçilsin. ABC-nin perimetrinə tapmaq üçün bunun AB, AC və BC tərəfləri lazımdır bizə. AB ilə AC var. Hər ikisi 3 üç, üçdür. Bir dənə BC yoxdur. BC-ni necə tapıram? Bu B-dən C-yə birləşdirdiyim xətt bura gəlir, necə düşür? Perpendikulyar, 90 dərəcə ilə. Yəni bu nöqtəyə 1 K nöqtəsi desəm, K nöqtəsi. Baxın bu kəsişmə yerinə. BK K-yə bərabər olur və BK ilə KC hər ikisi hündürlük sayılır. Düzbucaqlı üçbucağın hündürlükləri sayılır. ABO üçbucağının hündürlüyü və ya da ACO üçbucağının hündürlüyü. Düzbucaqlı üçbucaqda da hündürlük necə tapılır? A vur B böl C düsturundan. A-sı da var, B-si də 3, 4. Hipotenuz da 5-dir. 3 dəfə 4 12 eləyir. 12-ni 5-ə böləndə sizə verir 2.4. E, amma bizə 1 h yox, 2 dənə h lazımdır. Çünki BC tərəfi 2 dənə hdır. 2 vür 2.4 bizə verir 4.8. İndi perimeter bərabərdir AB 3, AC 3, BC 4.8. Toplayanda bizə verər 10.8 doğru cavab C variantı olar. Baxıram 16 nömrəli testin izahına deyir ki, vətərlə 45 dərəcəli bucaq əmələ gətirən diametr, e, aha, gəlin bir dənə çəvrə çəkək. Ay Allah, necə gözəl çevrədir. Hə, belə. Bir dənə diametr qeyd eləyim əvvəlcə. Bu diametr olsun. Vətərlə 45 dərəcəli bucaq əmələ gətirəm. Bu da vətər. Hə. Vətərlə 45 dərəcəli bucaq əmələ gətirən diametr. Onu 2 və 8 sm uzunluqlu hissələrə bölübdüm. Üstünə qeyd eləyirəm. Bura 2, bura 8. Deyir ki, çevrənin mərkəzindən vətərə qədər olan məsafəyə baxın. Mərkəzdən vətərə qədər olan məsafə. Bu məsafəni nəzərdə tutur x. E, bunu istəyir. Nə edirik? Məsafə dediyinə görə 90 dərəcəyə ilə düşdü. Sonra bu məsafə perpendikulyar düşən məsafə vətəri həmişə yarıya bölür bilirsiniz ki. Vətərin ümumi uzunluğu 2 + 8 10-dur. Bu e, düşən perpendikulyar düşən məsafə də həmin onu 2 yerə bölüdü. Elədi 5 5. Deməli bura bir k nöqtəsi yazıram. Bura da 5-dir. Bu k-dan bu biri tərəfə qədər olan. Yəni ak da 5-dir. Bunun ikisi burdadırsa, üçü burdadır, düzdürmü? Aha. Və üçbucağa diqqət eləsəniz, görərsiz ki, bu bərabər yanlı olacaq. Çünki dərəcə ölçülərinə görə burda 45-dir. 45-45-ə görə deyirik bərabər yanlı. Deməli bu hissə 3-dürsə, x də nə bərabər olacaq elə? ütün özünə dolucağınız olur A bəndi. 17-ci sual bundan fərqlənir. 17-ndə işləmək istəyirəm. Bir qədər yerə açım özümə. Aha, deyir ki ə, tərəfləri çevrəyə toxunan düzbucağın bir dənə düzbucağ çəkək. Bir qədər qələmim qalınlaşdıraq. Aha. Bu düzbucağımız tərəfləri çevrəyə toxunan düzbucağ. Bir dənə də çevrə çəkək. Bu şəkildə. Elə çəkdik ki, toxundu. Düzdürmü? Mhm. Mm Sonra da olsun bunun mərkəzi. E, tərəfləri çevrəyə toxunan düzbucağın təpə nöqtəsindən, təpə nöqtəsi buradır. Həmin çevrəyə ən yaxın məsafə 13'dür. Buradan bura ən yaxın məsafə 13-dür. Baxın, bu balaca hissəyə 13 yazıram. Sonra çevrənin radiusunu tapmağımızı istəyir. Burdan da bu izə uzatsam, bu da radiusdur, da. bunu istəyir. Nə edirəm? Bilirəm ki, radius toxunanla toxunma nöqtəsinə perpendikulyar olur. Burada r-dir. <laughs> Və burdan bura bir dənə paralel çəksəm, baxın, bu radius. Bu perpendikulyar düşür. Bu da r-dir də. Ə, elə bil bu O'dur, bura A nöqtəsidir. Bura B-dir, bura da C olsun. Elə bil ki, AO rdirsə, bu BC də r olacaqdır. Çünki parallel qabaq-qabağa durur. Bir-birinə bərabərdir. Və burda nə alırıq? Üçbucağa diqqət yetirin. Şirin sarəhnə göstərəcəm indi. Baxın bu üçbucaqdır deyirəm. Bu üçbucaqda Pifaqor teoremini tətbiq eləyəcək. Necə? Yazacağam r-in kvadratı. Bu sarəhnə yazım r kvadratı üstə gələk. Bu birsə r kvadratı. Yəni OB-nin OC-nin kvadratı da bura yazaq. OB-nin kvadratı üstə gəl OC-nin kvadratı bərabərdir o ıı, yox. OB-nin kvadratı üstə gəl BC-nin kvadratı, e, əstağfurullah. bərabərdir OC-nin kvadratına. Onda olur r kvadrat üstə gəl r kvadrat bərabərdir 13 r + 13-ün mötərizə kvadratı. Sonra kvadratı yüksəldib açanda bizə verəcək r² + r² = r² + 26r + 169. E, Burda islah edirəm bu r kvadratların bir dənəsini hamısından keçirdirəm bir tərəfə. Olur r² - 26r - 169 = 0. Yəni diskriminanta gedək. D 1-lə gedəcəm amma yarım diskriminantla 26-nın yarısı 13. 13² 169 minus o da plus olur ac eləyir 169. 169 ilə 169-u toplayanda eləyəcək 2 də nə 169. Burdan da kök alanda d1 nəyə bərabər olacaq? Plus minus 13 kök altında 2. Düzdür mə? Bu bizim diskriminantdır. Gətirib onu x1 x2-də yerinə qoyuram. Daha doğrusu r1 r2 yazaq da. <laughs> r1 r2 bərabərdir e mənfi e, 13 o da müsbət olur. Müsbət 13 plus minus diskriminantımız ya yani 13 kök altında 2. Gördüyünüz kimi 2-yə bölmürəm çünki əvvəlcədən 2-yə bölmüşəm. Yəni diskriminantla getdim oldu belə 13 plus minus 13 kökdə 2. O da minusu götürsəm r er mənfi olar. 13 - 13 kökdə 2-ni götürsəm mənfi olar. Mən də bilirəm axı ölçülər mənfi ola bilmir. Radius mənfi olmaz. Onda 13 + 13 kökünü götürürəm. Buradan da kök 2-ni ortaq çıxar, 10-u ortaq çıxardıqda da qalır kök 2 + 1. Doğru cavabımız olacaqdı D variantı, baxın. D variantı. Sonra <laughs> baxaq 18 nömrəli testin izahına. <laughs> Deyir ki Mərkəzi O nöqtəsində olan çevrədə AB və AC toxunanlardır. AB, AC toxunandır. DC 4d, 4sə bura 22 yaza bilərəm. Sonra e, BAC 60 dərəcədir. Bura 60d isə bunun sökənliyi bu BS qövsü 120-dir. E, bura bu BS qövsü 120-nı isə D bucağının da payına 60 düşürmə sökənliyi qövslə dərəcə ölçüsünün yarısıdır. Bizdən BD-ni istəyir. E, mən yenə də bunu BS-ni birləşdirirəm e, və bura 90 dərəcə yazıram diametrə sökənən bucaq olduğuna görə də bucağı 60dsa burada 30 düşür və 30 dərəcəli bucaq qarşısında duran katet, yəni BD, hipotenuzun, yəni DC-nin yarısı olacaq. DC-miz 4dür, 4-ün də yarısı bizə verir 2. Doğurca B bəndidir. Baxıram 19 nömrəli testin izahına. Çevrənin kəsişən iki vətərindən biri. Bir dənə yəni, çevrə çəkək. Kəsişən iki vətərin biri 12-18-lik hissələrə, o biri 3-8 nisbətində bölünüb. Hə, asan. Bir dənə vətər belə birində belə kəs çıxdırdım. Biri AB, biri CD. Kəsçiblər bir dənə K nöqtəsində tutaq ki. <laughs> biri 12 18 sm-lik hissələrə bölünübdür. Digəri də 3 8. 3K 8K yazıram. Hesablayanda yazırıq belə. 3K vurulsun 8K bərabər 12 x 18. Sonra 3 e, eləbuki 3 də 8 24. 24k kvadratı bərabərdir 12 vur 18-ə. Burdan k kvadratı tapanda 12 vur 18-i bölürəm 24-ə. 12-nə elə bir 24 ixtisar gedəcək, aşağıda qalacaq 2. 18-i 2-yə böləndə 9. k kvadrat 9-dursa k 3-dür. k-nı 3 tapdım. Məndən ikinci vətərin uzunluğunu istəyir. İkinci vətərin uzunluğu, yəni AB-nin uzunluğu 3k-də gəl 8k. Necə eləyir? 11k eliyirmi. Kanda 3 tapdım da 11 vur 3. Bu da bizə nə verir? 33. Doğru cavab A bəndidir. E, 20-də də yenə kəsrin iki vətərindən biri 48, 3 o biri isə yarıya bölünüb. Yarıya bölünübsə artıq x x yazırsınız. İkinci vətərin uzunluğu çox asan. Bu toxunu bunun kimi, yəni bunu necə eləmişəm? E, 20-də o qaydada həll edirsiniz. Baxıram 21 nömrəli testin izahına. Deyir toxunanların kəsişmə nöqtəsindən çevrəyə qədər ən qısa məsafə. Kən bir dənə çevrə çəkək. Mhm. Mm Bu oldu çevrəmiz. Toxlananların kəsişmə nöqtəsindən çevrəyə qədər bir dənə nöqtə götürüm. Bu nöqtədən toxlanlar çəkim. Mm mhm, belə. A, B, C deyim də burada. Mərkəzimiz də olsun O nöqtəsi toqunanların kəşmə nöqtəsi A nöqtəsidir. Burdan çevrəyə qədər ən qısa məsafə, baxın budur. Eləmi? Bu deyir ki, radiusa bərabərdir. Yəni bura R-dir. Burası da R-dir axı. Mərkəzə qədər burada R-dir. Bizdən toqunanlar arasındakı kiçik bucağı istəyir. Nə edirəm? Buranı birləşdirirəm. 90 dərəcə, 90 dərəcə işarələrini də qoydum. Ə, bu R-in özü elə R-dir. Yəni BO R-dir ə e, AO da 2rdir. E, nə vaxt hipotenuz katetdən, e, yəni nə vaxt katet hipotenuzun yarısı olur? Gördüyünüz kimi hipotenuz 2rdir burada. Baxın, bu r-ləri silim. Bura ümumi AO-ya 2r er yazım da belə bir dəfəlik. Nə vaxt bu onun e, yarısı olur? 30 dərəcəli bucaq qarşısında duranda. Deməli bu BAO bucağı 30dur. Ütəmbələn olduğuna görə bu da 30 olarma? Deməli toxunanların arasında kiçik bucaq neçə olacaq? 30 30. Yəni 60 dərəcə B bəndi. Bəs desə ki, böyük bucaq, böyük bucaq desə nə götürəcəyidiz? Bilirsiniz necə götürürlər böyük bucağı? Mən bunu belə uzadıram. Baxın. Ee, uzadanda Bura 30 30 60sa, bura da 60dır də, təbii ki. Bəs bu 60-ın qonşusu nədir? 120 Baxın, əgər hansısa testdirsə ki, e, toxunanlar arasındakı böyük bucağı tap artıq. 60-ın qonşusunu götürməlisiniz, 120-ni götürməlisiniz. Bu da belə. Sonra 22-yə baxaq. Deyir radiusu r-ə bərabər olan çevrəyə çəkilmiş toxunanlar arasındakı bucaq 60 dərəcədir. Bu dəfə bucağı özü veribdi, e, 60 veribdi. Toxunanın kəsişmə nöqtəsindən çevrəyə qədər ən qısa məsafəni istəyir. Bunun tərsi idi. Burada da elə r er olar. Yenidə özünüz ətraflı yazıp həll edə bilərsiniz. Baxıram 23 nömrəli testə. Deyir O nöqtəsi çevrənin mərkəzidir. <coughs> OD 3-dür. Baxın, bir qədər yaxınlaşdırım da daha yaxşı olsun, görsənsin. OD 3-dür, OC 5-dir. O-dan isə obşu 5-dirsə, bura 2 düşür. Deməli radius onda OC radius da. Radius 5-dir. <coughs> Deyir OC AB-yə perpendikulyardır. 90 dərəcə. Ee, Bizdən AB vətərinin uzunluğunu istəyir. Baxın, əgər ə, vətər ə, elə bir ki, radius vətərə perpendikulyardırsa, belə deyək, diametr. Bunu bitişdirsəm, uzatsam, bu diametr olar da. Bu nöqtədə bir K nöqtəsidir. Bu ə, vətərə perpendikulyar olanda həmin vətəri yarıya bölür, x x kimi. Ə, onda yazırıq. x * x = 2 * yəni CD * DK. Ə, DK-da 3 5, yəni neçədir? 8-dir. X kvadrat 16-dırsa bunu sinim. Aha, 16-dırsa x də bərabər olur <coughs> 4-ə. Bizdən AB vətərin uzunluğunu istəyir. AB-nin içində 2-dən x var. Deməli AB nəyə bərabərdir? 2 dəfə 4, 8-ə. -də. Düzgün cavab A bəndidir. Baxaq 24 nömrəli testə. Deyir radiusa bərabər olan vətərin. Aha, bir dənə çəvrə çəkin. Əvvəlcə. Aha. Radiusa bərabər olan vətər. Burda bir dənə vətər götürürəm. Tutaq ki, bu da radiusa bərabərdir. Yəni r-dir. Əə, vətərin uclarından çevrəyə çəkilmiş toxunanlar. Bu vətərin ucları buradadır. Burdan çəkilmiş toxunanlar. Baxın. Biz çəkdim. Mhm. Bu oldu toxunanın biri. Bu da oldu digəri. Mhm. Toxunanlar. Ərasındakı e, böyük bıçağı tapın. İndi fikir verin. Bu əgər bu vətər radiusa bərabərdirsə, onda buralar r er rdir. Yəni bu üçbucaq necə üçbucaqdır? Bərabər tərəflidir. Bərabər tərəfli isə burdakı bucaqlar 60 60 da, düzdürmü? Əgər bu mərkəzi bucaq 60dsa, bunun söykənli qövsü də 60dur. Bu qövs də 60dur. Onda ə, toxunanlar iki toxunan arasındakı bucağın xassəsinə düsturuna görə burdakı bucaq olur 120 dərəcə. Elə? İndi bizə deyir böyük bucağı tap, elə 120-ni götürürük. Bəs desəydi birdən kiçik bucağı tap. Onda nə götürərdik? Kiçik bucağı tap desəydi, baxın, bu 120-nin qabı 120-dir, amma qonşusu 60-dır. Sizə desəydi kiçik bucağı tap, 60 götürməli idiiz artıq. Böyük bucaq deyir deyə 120 götürürük. Doğru cavab E bəndə olur. 25-də deyir ki, radiusa bərabər olan vətərin uclarından çevrəyə çəkilmiş toxunanlar arasından kiçik bucağı tap. Aha çi puja deyirsə artıq nə eləmək lazımdır? 60-ı götürmək lazımdır. Baxıram 26 nömrəli testin izahına. Deyir ki, çəvrə xaricinə götürülmüş nöqtədən. Gənc çəvrə çəkim. Mhm. Çevrə xaricinə götürülmüş nöqtədən bu çevrəyə çəkilmiş toxunanların toxunma nöqtələri çevrə xaricinə götürdüyüm nöqtədən bu çevrəyə çəkilmiş toxunanlar. 1. Bu, bu da 2. A toğlananlar toğuma nöqtələrində birinə B deyim, birinə də C deyim. Bu da A nöqtəsi olsun. Çevrəni 1:8 nisbətində bölür. Baxın, çevrəni bölür ha. Çevrəni bölürsə, yəni baxın bu BC -si. bir də yəni minor major qövsələrə bölür də, bir də böyük BC. -si. Bura M qövsü yazıram, bura N qövsü yazıram. 1 8-də. Yəni k + 8k. Tam bucaqda 360 dərəcədir, yəni çevirə. Bərabər edirəm 360-a. 9k 360-dursa, k bərabər olur 40 dərəcəyə, düzdürmü? <laughs> k 40-dır. Deməli bu m qövsləsinə 40 yazıram. Bu n qövsləsinə də 320 yazıram. 8 * 40. E, toxunanlar arasındakı böyük bucağı istəyir. Fikir verin. Bura 40dsa, düz tura əsasən deyirəm ki, bura 140dır. Toxtanlar arasındakı böyük bucaq 140 oldu. Amma desəydik ki, ki, kiçik bucağı tapbağın, uzadırsız 140-ın böyrü, qonşusu. Necə edir? 40 eləyir. Kiçik bucaq desəydi 40-ı götürərdik. Böyük dediyinə görə 140 götürürsüz. A variantı. Baxıram 27 nömrəli testdə deyir A nöqtəsindən çevrəyə 2 toxunan çəkilmişdir. A nöqtəsindən çevrənin mərkəzinə qədər məsafənin 2 sm. Toxunanlar arasındakı bucağın düzbucaqlı olduğunu bilərək çevrənin uzunluğunu tapın. Əslində sadə sualdır. E, Səhv eləmirəmsə yazdım bunu aytaq ama yenə də qeyd edək. 27. Bu bizim çevrəmiz olsun. Çəkdim çevrəni. E, A nöqtəsindən çəkilən 2 dənə toxunan. Bu toxunanın biri Bu da ikincisi. B C. Aha. Deyir ki, A nöqtəsindən çevrənin mərkəzinə qədər məsafə 2 santimetrdir. A-dan mərkəzə qədər O-ya qədər məsafə 2-dir. E, toxunanlar arasındakı bucaq düzbucaqlıdır. Yəni bura 90-dır, amma bu yarıya bölündə bilirsiz 45-45 şəklində bölünür. Mən də B ilə O-nu, C ilə O-nu birləşdirsəm, bunun da 90 dərəcə olduğunu bilirik. Onda ABO düzbucaqlı üçbucağını əsasən deyirəm ki, burada 45-dir. Və 45-45 olduğuna görə ABO bərabər yanlı düzbucaqlı üçbucaqdır. Bizdən çevrənin uzunluğunu istəyir. Çevrənin uzunluğunu tapmaq istəyirəmsə, mən onun radiusunu tapmalıyam. Yəni BO radiusdursa, baxın bu AB də radiusdur. R, R yazıram r kvadrat üstə gəl r kvadrat bərabər 2-nin kvadratı yəni pitonzun 4 e, 2 dənə r kvadratı 4düsə buradan r kvadratı bərabər eləyir 2 e, r də bərabər olur tapdıxma, kök 2 radius tapdıq mı kökə çevrənin uzunluğu 2 pi r düsturundan hesablanır bilirsiz yazıram 2 vur pi vur kök 2 bu da bizə verir 2 kök altında 2 pi yəni e variantı baxıram 28 nömrəli testin izahına <laughs> Deyir ki, bir nöqtədən çevrəyə 2 toxunlan çəkilmişdir. Gənc çevrənə qeyd edək. Aha. Bir nöqtədən çevrəyə 2 dənə toxunan çəkilibdir. Bu 1, bu da 2. A, B, C deyirəm toxunma nöqtələrinə də. Aha. Deyir bu nöqtədən toxunma nöqtələrinə qədər məsafə 10-dur. Baxın, AB ilə AC 10-dur, yəni Toxumma nöqtələri arasındakı məsafə 12. Toxumma nöqtələri B ilə C-dir. Bunların arasındakı məsafəni sizə verib 12. Sonra deyir çevrənin radiusunu tapın. Buranı birləşdirsəm mənə nə verir? Çevrənin radiusunu deyir, tapın. Baxın, perpendikulyar. Bura 90 dərəcə eləmin. Radius istəyir məndən. Nə edirəm? Bura yazdım. Er burada yazdım ir. Er. Və B-dən C-yə qədər ümumi 12 idi də. O perpendikulyarlığına görə <coughs> bu bölünür 6 6. Burak kimi də mənəcə aydındır. Sonra bu perpendikulyar, yəni bu 6 hündürlükdür də düzbucaqlı üçbucağın hündürlüyü. Və düzbucaqlı üçbucaqda belə bir düsturumuz var idi. 1/a² + 1/b² = 1/h² A-mız 10-dur, B-miz r-dir, h-dakı elə 6-dır. Yazıram 1/10-un kvadratı, yəni 100 + 1/r-in kvadratı = 1/6-nın kvadratı, yəni 36. Burdan 1/r kvadrat tapanda 1/36-dan çıxacam 1/100-ü. 36 ilə 100-ə ortaq məxrəc ƏKOB olacaq 900. Ə Bu burada olacaq. 25 burada da olacaq 9. 25-dən 9 çıxanda nə qalır? 16. 1 böl R kvadrat bərabərdir 16 bölək 900. Burdan da R kvadrat tapanda 16 düşür, aşağı 900 qalxır yuxarı. Kök alsam R bərabər olur 30 bölək 4. 30 da 4-ə böləndə bizə verir 7.5. Bizdən radius istəyir, doğru cavab oldu 7.5 D variantı. 29-da nə deyir? Deyir A nöqtəsindən Radiusu 3 sm olan çevrəyə B və C nöqtələrində toxunan 2 dənə düz xətt çəkilibdir. A nöqtəsindən çevrənin mərkəzinə qədər olan məsafə 5-dir. BC parçasının uzunluğunu tapın. Gəlin bir dənə şəklinə qeyd edeyim. Aşağıdan 29. Bir dənə çevrə çəkim yenə. Və A nöqtəsindən radiusu 3 sm olan çevrəyə Hıh. Bura A nöqtəsi, bura B nöqtəsi, C nöqtəsi. A nöqtəsindən radiusu 3 sm olan, radiusu 3 deyilsə, baxım. Birləşdirim bu hissələri də, radiusları da göstərim. Bu radiuslar 3-dür, 3-dür. E, sonra. E, deyir A nöqtəsindən çevrənin mərkəzinə qədər məsafə. A-dan O-ya qədər məsafə də 5-dir. Onda Pifaqorə görə bura 4 olar mı? Yəni kök 5-in kvadratı - 3-ün kvadratı bizə verir kök 16, burdan da 4 çıxır. AB 4 isə ACD 4-dür. Bizdən BC-nin uzunluğunu istəyir. B-dən C-yə qədər birləşdirdim. Bu bura perpendikulyar düşürsünüz ki və həmin nöqtədə yarıya bölünür. Bunlara h h yazıram. E, Elə belə ki ABO üçbucağının hündürlüyünü tapacam. H, h bərabərdir nəyə? A * B / C-yə. A-sı 4'dür, B-si 3'dür, C-si də 5'dir. 4 və 3 12, 12-ni 5-ə böləndə 2.4 verir. Deməli H 2.4'dür. Bizdən də BC-ni istəyir. BC-nin içində 2 dənə H var. Yəni 2 * 2.4, bu da bizə verər 4.8. Doğru cavab B bəndidir. Eyni ilə 30 nömrəli testdə bunun təkrarıdır. Bunu sizin özünüzə buraxdım. Keçirəm 31 nömrəli testin izahına. <laughs> Yazılıb ki nə <coughs> göstərirəm. Deməli, e, radiusu 6 santimetrə bərabər olan çevrəni. Radius 6-dırsa, baxın, bu nöqtələrə 6-nı qeyd eləyək də. Bir qədər qələmi balacalaşdırım ki, problem yaratmasın. 6 6 yazım baxın bu nöqtələrə. Sonra deyir ki, çevrənin xaricindəki C nöqtəsindən CA kəsən çəkilmişdir. Aha, CA kəsəni AOC 90 dərəcədir. AOC. Baxın bu AOC bura düzbucaqlı. Aha. E, CO 8-dir. C-dən O-ya ümumilikdə 8-dir. Bunun 6-sı içəridədirsə, 2-si çöldədir. Aha. Deyir BC-ni tapın. BC-ni də bir də x deyirəm. İndi qulaq asın. Əvvəlcə e, AO və OC tərəflərinə görə, katetlərinə görə belə deyə AC-ni tapaq. Bilirik ki, AC bərabərdir kök altında 6-nın kvadrat üstə 8-in kvadratı. Bu verir 100 10-dan da kök nə çıxır? 10. Deməli AC opşu 10'dur ümumilikdə. Amma bizə BC lazımdır, x lazımdır. Bunu necə taparam? İki kəsənin xassəsinə əsasən mən uzadıram, baxın bu O nöqtəsindən belə uzadıram, birləşdirirəm buranı. Bu da radiusdur, 6 olar mı? Onda e, baxın, kəsəndə belə bir düstur var idi də, bilirsiniz ki. Bura A, bura B, bura C, bura D idisə a vuraq a + b c vuraq c + e, yəni para vuraq bütün bu düstur. Həmin bu düsturu tətbiq edirəm bura. Olur belə. E, <coughs> bc vurulsun adından yazım. E, ca = e, deməli ce vurulsun e, c bura bir k deyirəm. ck. Olur belə. E, x vuraq ca 10 = 2 vuraq seka 6612 12, 12 üstə 2 14 biz də x-i tapanı 214 28-i böləcək 10-a. Bu da bizə verəcək 2.8. Doğru cavab C bəndidir. Baxın 32 nömrəli sual eyni ilə bunun təkrarıdır. Mən baxıram 33 nömrəli testə. Bir çəvrə üzərində ardıcıl olaraq BCD nöqtələri verilmişdir. Kəmdən çəvrə çəkək. Mhm das yaxşı çıxmadı. Dir ki, bu üçərlə arcıl BCD nöqtələri verilibdi. Buraya yazıram təq ki, B nöqtəsi, bura C nöqtəsi, burada bir D nöqtəsi yazıram. Dir ki, C nöqtəsində çevrəyə çəkilən toxunan toxunan ilə DB vətərinin uzantısı K nöqtəsində kəsişir dəb vətəri, bu db vətəri olsun. C nöqtəsindən çəkilən toxunan. Burdan da bir dənə toxunan çəkək. Bu toxunan deyir, toxunanın toxunan DB vətərinin uzantısı K nöqtəsini kəsir. Onun uzantısını qırmızı rənglə göstərdim. Daha doğrusu mavi rənglə göstərək. Baxın, uzantısı Geldi kesişte harda K nöqtasında. <laughs> Deyir ki, KB. Buradan da B'ni yazım. KB böl B'de 4 böl 5'dir. KB. Burada 4K'dır. B'de. Bu B'de de opşu 5K'dır. Sonra e, KS 12'dir. Bu da 12'dir. bizden DS vətərini tapmağımızı istəyir. DS vətərini. Ne inirəm? E, deməli, Para vur bütün. Eləbi toxunanın kvadratı bərabərdir 12-nin kvadratı. 4k vurulsun bütün. 4 5 neçə eləyir? 9k. 12-nin kvadratı 36 e, 144dur. Deməli olar 36k kvadrat bərabərdir 144. k kvadrat bərabər 144/36. Bu eləyir 4. Onda k də bərabər olur 2-yə. Deməli bu məsafələr 8 və 10-uymur bizdən DC vətərini tapmağımızı istəyir. DC-ni birləşdirirəm əvvəlcə. Baxın, birləşdirdim. <laughs> bu vətər, tələbə, e, bu vətəri tapmağımızı istəyir. Onda necə taparıq? 12 bura, 8 10 bura DC vətərini tapmaq üçün. Aha, nə edirik? Baxın, mən burada bir məqamı e, şərti axıra kimi oxumamışam. DKC-ni 60 dərəcə verib. Mən onu şəklin üzərində qeyd eləməmişəm deyə. Mən bayaqdan deyirəm ki, burada axı nəsə çatışmır. Bunu necə tapa bilərik ki? Heç nə yoxdur da, heç bir əlamət demir SD-nizdir. Axı e, deməli deyibmiş burada. DKC 60 dərəcədir. Baxın, bu 60 dərəcə varsa artıq nə var ki, tapmaq? Düşünün, bir dənə üçbucaqdır. Baxın, bucaq var, 2 dənə də tərəf var. Bura 12, burada 18. Kosinuslar teoremindən gedib rahatlıqla baxın, bu dsin tapa bilərsiz. Baxıram, deyirəm ki, bu niyə alınmır? Hətta videonu dayandırdım həmin hissədə. Deməli bu 60-ı yazmamışam, qeyd eləməmişəm. Sonradan fikir verdim ki, şərti tam oxudum, bura 60 imiş. İndi kosinuslar teoremi necədir? x kvadratı bərabərdir 12-nin kvadratı üstəgəl 18-in kvadratı çıxılsın 2 vuraq 12 18 bir də kosinus 60 kosinus 60 da, da nə alır 1/2 sonra bu 2 ilə bu 2 ixtisar gedir 1/2 olur belə x kvadrat bərabərdir 12-nin kvadratı 144 üstəgəl 18-in kvadratı 324 çıx 12 vur 18 bir də mən onu kalkulyatorda tez vurun deməli 12 vur 18 eləyir 216. Aha, çıxıq 216. Bunların da hamısını test toplayıb çıxsam, deməli 144 + 324 - 216 bizə verər 252. 252-nin də vuruqlarını necə yaza bilərəm? 252 variantda 7 falan verilibdi. Görünürə 7-yə bölünür 252 bələ 7. Bəli 36 eləyir. Bu 36 * 7 deməkdir. Onda burdan kök alanda 6 kökdə 7 çıxır. Baxın bu şəkildə. Deməli x-nə tapdıq? 6 kökdə 7. Doğru cavab olur D variantı. Baxıram 34 nömrəli testin izahına. Deyir ki, çevrənin AB və CD vətərləri K nöqtəsində kəsişib. Yaxınlaşdırıb üzərində işləmək istəyirəm. SK * KD. Bunları verib 18. A kaç xəlsin KB 7-dir. Burdan AK-nı tapanda. KB keçir sağa olar 7^KB. Mən KB-yə bir dənə x desəm, baxın üstünə qeyd elədim. Gəl fərqli rənglə göstərim, daha aydın görsənsin. KB-yə x dedim. AK-miz onda 7^x oldu, düzdürmü? E, bizə AB-ni istəyir. Biz x-i tapmalıyıq ki, AB-ni tapa bilək. İki rəng kəsişən vətərin xassəsini tətbiq edirəm. Olur belə. AK vurulsun k b bərabərdir s k vurulsun k a mız 7 plus x d k b mız x s k vur k de ni də özü sizə 18 veripti. vurub açsa hiç vurub açmayın x ə qiymət verək də x e, deməli e, 2 olsa bəli x 2 olsa e, 7 2 9 eləyir 9 2-yə da 18 deməli x-in qiyməti nə imiş 2 imiş gətirib yerinə yazsaq AB-ni tapsaq, onlar neçə? AB-nin içində 2 dənə x var, 1 dənə 7 var. <coughs> Olur 2 dəfə 2, 4 üstə də 7 gələndə 11. Doğru cavab burada 11 olmalıdır. 35-ci sual eynisidir. Baxıram 36 nömrəli test izahına. Deyir ki, AB və CD vətərləri E nöqtəsində kəsişir. AE 3-dür. Baxın bura yazdım 3 e b 8-dir. Bu da olsun 8. c y 6-dır. Mhm. Bizdən e, dir cosinus b 7. b 7. Baxın burdakı bucağın kosinusunu bizə verib 1/4. Bizdən d b-ni istəyir. d b-bura da yazıram x. İndi qulaq asın. Əvvəlcə vətərlərin xəssəsini tətbiq edəyək. Bu d y-ni tapaq. Çünki bura x e, x deyil. Məsələn bura bir y-dir deyək. y-i tapaq. Olur belə y vurulsun 6 bərabərdir 3 vur 8. 3 də vur 8 24 eləyir. 24-ü 6-ya bölsəsiz 4 verər. y-i tapdıq 4. Gətirib yerinə yazıram. Bura oldu 4. İndi burdakı bucağı da alfasını verib, bax sizə kosinus alfasını 1/4 veribdir. De. Deməli kosinuslar teoremi ilə gedib BD-ni tapa bilərsiz. Kosinuslar teoremi necədir? x kvadratı bərabərdir a-nın kvadratı, yəni 4-ün kvadratı + 8-in kvadratı - 2 vurulsun 4 vurulsun 8 vurax kosinus e, alfa. Kosinus alfa-nı da 1/4 verib. Bunun yerinə 1/4 yazırsınız. İndi sadələşdirsək, hesablasaq nə verər? x kvadrat = e, bu 4 ilə bu 4 getsin. Bunlara yaxşı ol. 2 dəfə 8 16 eləyir. 4-ün kvadratı da 16 eləyir. Həmin o 16-lar getdi ümumiyyətlə. Qaldı x kvadrat bərabər 8-in kvadratı. Hər tərəfdən kök alındı da x bərabər olar 8-ə. DB-ni istəyirdi. Doğru cavab 8-də. Baxın, 37 nömrəli testdə bunun təkrarıdır. Baxıram 38 nömrəli testin izahına. Deyil xariciyədən toxunan iki çevrədən birinin radiusu 1-dir. Gəl xariciyədən toxunan 2 dənə çəvrə çəkək yerinə kiçik birini, böyük çəkək ki, fərqlənsinlər. Aha. Bu da mərkəzlər. Bir xaricdən toxunan iki çevrədən birinin radiusu, yəni r1 1-dir. Bir sonra onların ortaq toxunanının toxunma nöqtələri arasındakı məsafə 6-dır. Ortak toxunan budur, baxın. Məsələn. Uy, nə pis çəkdim. Aha, ortaq toxunanı budur, toxunma nöqtələrinə də A B yazdım. Gördüyünüz kimi. Ortak toxunanın toxunma nöqtələri arasındakı məsafə, yəni AB 6-dır. Bizdən ikinci çevrənin radiusunu istəyir. İkinci çevrənin radiusu, yəni R2 <laughs> bərabərdir sual. Necə edirik? Bunun hasant qısaca düsturu var. Dərs izah videosunda da vermişəm o düsturu. Düstur belədir. Ə, məsələn AB deyil bu məsafə. AB = 2 * kök altında r r. Yəni kiçik çevrənin radiusu və böyük çevrənin radiusu biz də onu rr yazmayaq, r1 r2 yazaq. Çünki burada r1 r2 işarələdim axı. Sonra da heç nə. AB-nin yerinə 6 yazıram. Olur 2 * kök altında r1 r2 = 6. Burdan r1 r2 = 6/2 3 hər tərəf kvadratı teksaldan da r1 r2 bərabər olur 9-a. Bunu r1 da r1-ni 1 verib də bizə. 1-i 1dirsə, digəri deyilə 9 olubdu ki, 1-i 9-a vuranda 9, 9 eləyib, ikinci radiusu da tapdıq. Bizə ikinci çevrənin radiusunu istəyir, doğru cavab oldu 9. Ondan sonra, yəni şəkildə bunun şəkli tamamlananda bu şəkildə olur. Baxın, bunları da birləşdirərik, bura 90 90, baxın bu formada. 39-da. Deyir xariciyədən toxunan iki çevrənin radiusları 312-dir. Bu çevrələrin ortaq toxunanının toxunma nöqtələri arasını. Bu dəfə R-ləri verib AB-ni istəyir. 39 sizindir. Baxıram 40 nömrəli testin izahına, yaxınlaşdırım. Deyir ki, AB çevrəyə toxunandır. OK. AB, AY və CY bərabərdir. Baxın bu üçü bir-birinə bərabərdir. Harda da onlar? AB, sonra AY, aha, <coughs> sonra CY. Bu üçü bərabərdir. AF 1-dir. Baxın, bu çöldə qalan hissə 1-dir. DF 15-dir. F-dən D-yə də obşu 15-dir. Bizdən BE-ni tapmağımızı istəyir. Nə edərik? AB-nin kvadratı bərabərdir. Əvvəlcə toxunan kvadrat bərabərdir. Para vur bütün. Həmin düsturdan mən toxunanı taparam. Əvvəlcə AB-ni taparam. AB-nin kvadratı bərabərdir. AF vur AD bərabər bütün. Yəni AB-miz e, bərabərdir AF 1-di gördüyünüz kimi. AD də 1 + 15, F də 15 də axı. 1 + 15 yəni 16-dır. 1 * 16. AB kvadrat 16-dırsa, AB olur 4. Həm AB 4 oldu, fikir verin. Həm də AY də 4-dür. Baxın, AY 4-dürsə, FY-nin payına 3 düşürmə. Nağ də FY-yə 3 yazıram bura. Sonra CY-də 4 olur. Burada 4 yazıram. E, FD-nin ümumi uzunluğunun 15 olduğunu bilirdik. Bunun 3-ü FY-nin payına düşürsə, 12-si də bura düşürdə, YD-nin payına. İndi BY-ni istəyir. BY-yə bir dənə x deyirəm. Baxın, iki kəsişən vətərin xassəsini tətbiq eləyəcəm. E, 4 * x, yəni x * 4 = 3 * 12 yazıram. Burdan da heç nə. 4-lə 12-ni ixtisara aparıq, qalır 3. x də bərabər olur 3 dəfə 3, 9 bizdən b e eni istir, doğru cavab olur 9. 41 nömrəli test bunun təkrarıdır. Baxıram 42 nömrəli testə. Bir mərkəzi O olan çevrənin radiusu 4 sm olarsa uyğunluğunu müəyyən edim. Yaxınlaşdıraq üstündə işləyək. <coughs> baxın. Bura da yazıram 1 2 3 birbaşa uyğunluğu yazmaq üçün. Bilirsiniz ki, A-dan O-ya qədər gedən e, bu baxın bu məsafə bunun həm də təm böləndidir radiusda 4dur burada indidən qeyd edəyək. 1-ci halda BAC-ni 60 dərəcə verib. BAC-i 60sa burada yarıya bölünür, olur 30 30. Radius 4dur, burada 4 4-ü yazım. 30-un qabağı 4düsə, onda 90-ın qabağı, yəni bucaq B-nin qarşısı olacaqdı 8, AB də olacaqdı 4√3. İndi bizdən hansı məsafələri verib? AB-ni verib, AO-nu verib. AB, AB 4√3-dür. Sonra A O da 8-dir. Bir dənə AO uyğun gəlir. Birə uyğun gəldi C bəndi. AB-nin elə bir ki 4√3 olmağı yoxdur. İndi keçək ikinciyə. Bunu silim indi. Baxın, sildim. İndi təzədən təkrar birləşdirirəm. Bu dəfə BAC-ni 90 verir. BAC 90-sa, burada yarıyə bölündü. 45 45 oldumu? Onda burada 45 45-dir. Deməli AB BO-ya bərabər. Yəni bura 4dsə AB də 4dür. Bura 4dsə onda 90-ın qabağı olacaq 4√2. Burda nə AO-nda AB 4dür, AO 4√2-dir. A, A, A ilə D uyğun gəldi 2-yə də. 4, 4√2. İndi üçüncüyə baxaq. Üçüncü halda BAС 120-dir. Bu da yarıya bölünür. 60, 60. Bura da gəlir, düşür 30. İndi Bura 4dür, yəni 60-ın qabağı 4dür. 30-un qabağı onda 4 bölək kök3 olacaq. Bilirsiz nə? 60-ın qabağı axı digər katetin kök3-ün mislidir. Bura 4 bölək kök3-dür. Heç bunun irrasionalıqdan nazaz edəmirəm. Çünki baxıram, görürəm, gələn məxrəclərdə kök3-lər veriblər, olduğu kimi saxlayıblar. 90-ın qabağındakı da bu 30 dərəcəli bucağın qarısındakının 2 mislidir. Yəni 8 bölək kök3-dür. Nə aldıq? AB 4 bölünsün kök3, AO 8 bölək kök3. Buna da uyğun gəldi B ilə. Deməli 1C 2AD 3B-yi. Baxıram 43 nömrəli testin izahına. Bir qədər yaxınlaşdırım. Yazılıb ABCD çevrəyə toxunanlardır. Bəli, bunu baxan kimi görürük. AC kəsəndir. E, AB 6-dır. Biraz çox balacadır, çox şəkil çox xırdadır. İstədim kimi üstündə işləyə bilmirəm. Özüm də çəksəm səliqəsiz çıxacaq kırmızı ilə göstərəm. AB 6. üstünə yazdım 6. AK 2-dir. Baxın necə olacaq ay Allah. AK 2. Sonra YS 4-dür. Bura da yazdım 4. CD-nin uzunluğunu hesablayın. CD-yə də bir dənə deyək. X deyək. E, toxunan kvadratı bərabərdir para vur bütündən. Əvvəlcə KY-ni taparam. Bu KY məsafəsinə bir dənə nə deyək? E, y deyək. Yazaram 6-nın kvadratı. İstəyisiz hərflə nə yazın. Baxın, AB-nin kvadratı bərabərdir AK vurulsun AE obşu hamsə. Paravr bütün. AB 6-dır. 6-nın kvadratı 36 bərabərdir AK. Yəni 2 vurulsun 2 + y U bu belə. Burdan 36-nə 2 ixtisar gedir, qalır 18. 2 + y 18-dirsə, y də olur 16. Baxın, bu sildim bu y-i ortadan yazdım 16. İndi CD-nin kvadratını tapacam da, yazacam CD-nin kvadratı. Yəni x-in kvadratı bərabərdir paravur bütün. Parası olacaq CE, yəni 4. Elə bir 2 dəfə tətbiq edirik bu xüsusiyyəti. 4 vurulsun 4 + 16, yəni 20. 4 də 20-yə varanı 80 eləyir. X kvadrat 80-dirsə, bunu da 16 * 5 kimi göstərsəm, olur neçə? 4 kök altında 5. Baxın, CD-ni istəyirdi. Doğru cavab 4 kök altında 5 idi. Balacalaşdıraq. 44 də bunun təkrarı. Baxın, burada 3-cü hissəyə aid olan testlər bitdi. İnşallah ə, davamını növbəti videoda çəkəcəm, çünki videolar çox uzun alınır. Sağ olun, özünüzə yaxşı baxın.